Elşən müəllim, xoş gördük. Xoş gəlmisiniz. Bütün dünyada pandemiyadır, Azərbaycanımızda da koronavirusdur. Bəli. Və biznesmenlər buna baxmayaraq öz bizneslərini maaşı şəraitlərə adaptasiya edirlər. Bəli. Eləcə də sizin şirkət. Bəli. Sizin şirkət Şuşənin üzərində müxtəlif ornamentlərlə daxili məkanlarda istifadə ediləcək çeşidlər hazırlayır. Bəli, həm interyerdə, həm eksteryerə uyğun olaraq biz müxtəlif şüşələr istehsal edirik. Bunlar hamısı yenilikdir. Biznesinizdə bizi tanış edin. Buyurun. Bu hamısı sizin istehsalınız. Bunlar hamısı bizim istehsal. Sizin fabrikdə istehsal edilir. Bizim istehsalatda istehsal olunur. Deməli, adi şüşəni alırsınız. Bu bir növü dərzilikdir. Şüşəni alırıq, listlər şəklində alınır. 3 metrə böyüklükdə şüşədir. Onları müştərilin deməli, tələbinə görə müxtəlif ölçülərdə kəsilir. Yəni, 1 mm fərqli bir şüşə artıq fərqli bir məhsul deməkdir. Ona görə çox da seriya bir şəkildə istehsal olunmayan bir məhsuldur. Ateliyyə konsepsiyasıdır. Bəli, bəli. Bu gördüyünüz şüşələr Onyx teksturalı. Onyx daşı bəli, çox bahalıdır. Çox bahalıdır. Və biz bunu düşündük ki, necə interyerdə daha müştərilərimizin, alıcılara daha əl çatan bir məhsul olması açısından biz bunları şüşənin arasında yerləşdirdik. Həm Onyx, həm də Onyx-ə bənzər fərqli-fərqli məhsullar təqdim etməyə başladı. Bunlar Azərbaycanda istehsal çox, edilir. Bəli, hamısı Azərbaycanda yerli məhsullardır. Çox innovativ bir sahəniz var. Məsələn, belə çıxır ki, şərti bu şüşəni siz götürüb bu həcmdə böyüdə bilirsiniz. Bəli, tamamilə doğru. İstənilən həcmdə. İstənilən həcmdə böyüyə bilir. O bizim istifadə edəcəyimizin teksturanın keyfiyyətindən asılıdır. Yəni görüntü keyfiyyətindən asılıdır. Amma böyüdükcə görüntü keyfiyyəti aşağı düşür. Amma bizim təcrübəmizdə 3 metrə, 4 metrəlik sahələrə bizim bir neçə tədbiqimiz olub, hətta bir çox tədbiqimiz olub, özünü çox gözəl göstərir və doğruldu. Elşən bəy, bizim veriliş biznes verilişidir və bizə baxanlar bilmək istəyir ki, bir Azərbaycanlı necə belə bir dar bir sahədə, niş bazarda innovativ biznes qurubdur. Bu barədə bizə danışın. Buyurun, istəyirsiniz, əyləşək, mən sizə ətraflı izah edeyim. Bu başlanğıc əslində 10 illik keçmişə dayanır, 2010-lardan bəhs edirəm. Və şüşə sahəsinə daxil olmuş olduq. Azərbaycanda şüşə sektoruna daxil olmuş. Biz birinci deyildik, əlbəttə ki, firmalar var idi və bu gördüyünüz məhsullarla yox, standart şəffaf şüşənin emalı ilə başladık. Siz birbaşa istehsaldan başlamışsınız? Birbaşa istehsal. Satış olmadan birbaşa bu işin istehsalını qurmuşsunuz, sonradan satmağa başlamışsınız. Başlamışıq satmağa. Bütün dünyada olduğu kimi, ümumiyyətlə, biznes çətin sənətdir. Bəli. Mənim üçün maraqlıdır. Siz bizim tamaşaçılara bu çətinliklər barədə nə deyə bilərsiniz? Bu çətinliklərə bir keçmiş bir insan kimi. Hər hansı bir iş adamı mütləq personalı analiz eləməlidir. Azərbaycanda biz daxil olduğumuz sektor məhz 2-3 illik bir çox cavan, çox gənc bir sektor. Məcburən biz o şüşəni emal etmək üçün, şüşəçi yetişdirmək üçün bir bənna alırdıq işə. Ustalardan danışıram hal-hazırda. Hər hansı və taxta işində mütəxəssis olan birini alırdım. Və bu sahəni bilməyən bir insanla işə başladığın zaman mütləq onun xətalarından dolayı sənə dəyən ziyanı qəbul edib də başlamaq lazımdır. Yəni, bir kərə bilmək lazımdır ki, xətalar çox olacaq. Necə deyərlər, təslim olmamaq lazımdır. Əsəl Şəməllim, siz çox maraqlı bir nöqtəyə toxundunuz. Siz birbaşa olaraq o peşəkar kadrlarla, ustalarla işləməliydiniz. Necə yetişdirdiniz bu kadrları? Dediyim kimi, səhvlərlə yetişdirdik və böyük mali itkilərlə yetişdirdik. Amma dediyim kimi, bir 10 illik artıq bir təcrübə yox. Təcrübəni mən hər zaman səhv bazası deyirəm. Yəni, problemlər bazası ilə artıq yetişmiş bir şirkətdir. Bu kadrları necə ştatda saxlayırsınız? Çünki biz hamımız qorxuruq ki, işçi götürürük, onu yetişdiririk, sonradan o işçi çıxa bilər. Başqa bir biznesə gedə bilər. Bununla necə mübarizə aparırsınız? Kadrı saxlamaq çox çətindir əslində. Azərbaycandakı hər bir iş adamının yaralı bir nöqtəsidir bu. Kadrlar. Kadrlar. Kadrları yetişdirmək, ondan sonra o yetişən kadrı saxlamaq. Əlbəttə ki, biz deyə bilməliyik ki, hamısını saxlamışıq. O personal eyni zamanda sizin həm məntiqinizə, həm sizin əqidənizə, həm sizin düşüncə frekansınıza uyğun o insan olmalıdır. Artıq bizimlə bir yerdə daha bir 10 il və ya 20 il yol alacaq
bizim kadrlarımız var. Bəs sizdə satış prosesi necə həyata keçirilir? Biznesi qurmaq, istehsal etmək bunlar əla, ancaq satış biznesin ürəyidir. Bəli. O sahədə necədir işlər? Necə təşkil olunub? Satışı artıq B2B ilə yanaşı, bir də B2C. Yəni son müştəriyə. Son müştəriyə təklif olunmaq. İlk başda biz bunu istehsalatdan eləməyə çalışdıq, amma sonra anladıq ki, showroomumuzu yaradaraq yeni olan məhsul, yəni müştərinin tanımadığı məhsul. Bəzi məhsullarımız var ki, dünyada o məhsulu hələ istehsal edən yoxdur. Biz bunu artıq showroomumuz vasitəsilə insanlara təqdim etməyə başladıq. Mən bilirəm ki, siz marketing sahəsində artıq ixtisaslaşmış bir insansınız. Mən də sizə bir sual vermək istəyərdim. Müasir dövrdə, özəlliklə pandemiya sonrası dövrdə bir showroom açmaq istəyən bir firmaya nə məsləhət görərdiniz? Yeni tendensiya nədir? Ümumiyyətlə, ilk öncə qeyd edeyim ki, zaten biz ilkin Manafovla Biznes Azərbaycan verilişində özümüzün biznes təcrübəmizi paylaşırıq. Mənim fikrimcə, müasir dövrdə satılan məhsul o məhsula uyğun kateqoriyaların yerləşdiyi yerdə olmalıdır. Yəni, istənilən pərakəndəçilikdən danışdığımız zaman ən vacib xüsusiyyətlərdən biri yer seçimidir. Çünki yer seçimi bizim məhsulumuzun harda müştəriyə necə görünməsinin birinci atributudur. O nöqtəyə nəzərindən siz öz showroomunuzu, gələcək showroomunuzda yer seçiminə çox ciddi əhəmiyyət verməlisiniz. Siz elə bir yerdə showroom açmalısınız ki, sizin təklif etdiyiniz məhsulun dəyərini insanlar o showrooma görə başa düşsün. Bu çox önəmlidir. Yəqin ki, siz daha çox tikinti, daha çox evin interyeri olan sahələrə ixtisaslaşmalısınız. İstehsalla pərakəndə satışın fərqi ondan ibarətdir ki, istehsal daha ağır sahədir, pərakəndəçilikdə hər bir detal, elementar işıq, müştəriyə təklif edilən kofenin dadı, satış personalının geyimi, hamısı birbaşa olaraq satışa təsir edir. Bu nöqtəyə nəzərindən pərakəndəçilikdə, o dediyiniz showroomda, mən çox tövsiyə edərdim ki, siz detayların üzərində çalışasınız. Deməli, birincisi yer seçimi, ikincisi seçilmiş yerdə detaylar. Üçüncü də ki, daha əvvəl də dedik, bizim üçün şahı personaldır. Personal, yenə də personal. Çox vacibdir ki, bizim şirkətin ruhunu başa düşən işçilər bizim şirkətdə olsun. Bəli. Mən sizin işlərinizdə uğurlar arzulayıram. Çox sevinirəm ki, bir azərbaycanlı sahibkar belə innovativ sahədə biznes qurubdur və mən əminəm ki, bizim verilişə baxdıqdan sonra belə biznesmenlərin sayı çox olacaqdır. Təşəkkür edirəm. Çox sağ olun. Satış istənilən biznesin ürəyidir. Satış fəaliyyətini aparmaq üçün İstənilən iş adamı sektorundan asılı olmayaraq ilk öncə belə bir suala cavab verməlidir. Düzgün satış yerini seçmək üçün nələrə diqqət etmək lazımdır? Yaxşı satış yeri, yaxşı seçilən yer dediyimiz zaman biz ilk öncə başa düşməliyik ki, yaxşı yer yalnız müştərilərin çox olduğu yer deyil. Yaxşı yer həm də sizin təklif etdiyiniz məhsulun, xidmətin kateqoriyasına, qiymət segmentinə uyğun olaraq seçilmiş yerdir. Başqa sözlə desək, əgər siz yer seçimi zamanı diqqət etdiyiniz birinci kriteriya oranın daha çox hərəkət zonası olmağıdırsa, bu biznes nöqtəyi nəzərindən kobud səhvdir. Çünki bizə daha çox hərəkət deyil, daha çox müştəri ilə görüşmə nöqtəsi lazımdır. Əgər siz öz məhsulunuzu müştəriyə düzgün formada ifadə etmək istəyirsinizsə, öz məhsulunuzu müştəriyə düzgün təqdim etmək istəyirsinizsə, ilk öncə seçdiyiniz yerin məhz sizin qiymət segmentinə uyğun olduğunu bilməlisiniz. Diqqət etmək lazımdır ki, yer seçimində icarə qiymətləri, icarədarla münasibətlər, yerin uzunmüddətli olması və ən əsası seçilən geolokasiyanın, seçilən yerin sizin kateqoriyanız nöqtəyi nəzərindən nə qədər tanınması vacibdir. Bugün onlayn ticarət, İnternet, rəqəmsallaşma, bütün bunlar yer seçiminə olan dəyəri yenə də azaltmır. Ümumilikdə başa düşmək lazımdır ki, gələcək biznes omnikanal, hibrid sistemlərin üzərində qurulur. Yəni siz müştərilərinizlə həm internetdə, həm də offline-da, yəni fiziki zonalarda görüşməlisiniz. Pandemiyadan, böhrandan, ümumi şərtlərdən asılı olmayaraq, fiziki ticarət, mağaza, müştərilərlə görüşmə yeri kimi hər zaman öz aktuallığını saxlayır. Hətta dünyanın ən böyük pərakəndə şirkətlərindən olan Amazon belə müasir dövrdə özünün müştərilərlə görüşmə nöqtələrini açır. Bir sözlə, iqtisadi vəziyyətdən asılı olmayaraq, Azərbaycanımızda da biznes üçün mükənnələr imkanlar var. Çox düşünməyin, işləmək vaxtıdır və gələn həftə görüşərik.